4 gün ərzində Dövlət Miqrasiya Xidməti tərəfindən qanunsuz miqrasiyaya qarşı keçirilmiş tədbirlər zamanı 92 əcnəbi saxlanılıb. Saxlanılmış şəxslərdən 18 nəfərinin Azərbaycan Respublikasının ərazisində gəlişinin bəyan edilmiş məqsədlərini pozduqları, 5-inin qeydiyyat ünvanı üzrə yaşamadıqları, 69-un isə ölkə ərazisində qanunsuz yaşadıqları müəyyən edilib. Saxlanılmış əcnəblərdən 68 nəfər barəsində inzibati qərarlar qəbul edilib. Digər əcnəblərin ölkə hüdudlarından kənara çıxarılması istiqamətində müvafiq tədbirlər görülüb. Dövlət Miqrasiya Xidməti qanunsuz miqrasiyaya qarşı mübarizə tədbirlərini davam etdirir.